Salam, hörmətli tələbələr. Sizlə bugünkü dərsimiz yumurtalıq xərçənginin müzakirəsi olacaq. Yumurtalığın bir neçə bəd xassəli şişi var. Bunlar üç yerə bölünür böyük qrup olaraq. Səti epitelial şişlər, ikinci qrup germinogen şişləri, üçüncü qrup isə sekskort stromal şişlərdir. Ən çox rast gəlinən 90% təşkil edən səthi epitelial şişləri olduğu üçün biz bugün səthi epitelial şişləri müzakirə edəcəyik. 2018-ci ildə Ümumi Dünya Səhiyyə Təşkilatının Globakan datasının verdiyi məlumata görə 295 min qadına diaqnoz qoyulub, 185 min qadın dünyasının bu xəstəlikdən dəyişmişdir. Coğrafi yayılması fərqlilik göstərir. Belə ki, inkişaf etmiş ölkələrdə, Amerika və bənzər ölkələrdə uşaqlıq cisminin və uşaqlıq boyunu xərçəngindən sonra ən çox rast gəlinən üçüncü bədxasəli ginekoloji xəstəlikdir. İnkişaf etməkdə olan ölkələrdə isə uşaqlıq boyunu xərçəngi ən çox rast gəlinir. İkinci sırada yumurtalıq xərçəngi, daha az isə uşaqlıq cisminin xərçəngi rast gəlinir. Uşaqlıq cisminin xərçənginə bənzər olaraq yumurtalıq xərçəngi də yaşlıların xəstəliyidir. Ortalama yaş bu xəstəlik üçün 63-65 yaş hesab edilir. Burada isə qadınlar arasında illik diaqnoz və illik xəstəlik törətmədən başqa ölüm törətmə sayı da göstərilmişdir paralel olaraq. Yumurtalıq xərçəngi say olaraq rast gəlmə tezliyinə görə 3,4%-ni təşkil edir. Ölüm törətmə faizinə görə isə 4,4%-ni təşkil edir. Ümumi bütün bədxasiyyəli şişlər hesaba qatılarsa, 8,6 milyon yeni xəstələnmə, 4,2 milyon isə ölüm bildirilir. Ümumiyyətlə, yumurtalıq xərçəngi ginekoloji onkolojiyada ən ölümcül xərçəng hesab edilir. 90% dedi ki, səthi epitelial mənşəlidir və xəstələrin 4-də 3-ü gecikmiş mərhələdə, ya 3-cü ya da 4-cü mərhələdə həkimə müraciət edir. Risk amilləri, əvvələ qeyd edeyim ki, yumurtalıq xərçənginin səbəbi bilinmir. Risk faktorları 2 qrupa bölünmüşdür. Bəziləri ilə yumurtalıq xərçəngi arasında bağlantılar var, göstərilə bilir. Bəziləri arasında bağlantılar yoxdur və ya önəmsiz dərəcədədir. Onun üçün iki yerə bölünmüşdür. Yəni, önəmli risk faktorlarından biri yaşdır. Yaş artdıqca yumurtalıq xərçəngi üçün risk artır və ona görə də bir qadının yaşam boyu yumurtalıq xərçənginə yaxalanma ihtimalı 1,4-1,8% təşkil edir ki, bu rəqəmlər də ən çox 50 yaşdan sonra başlayır. Erkən menarş, gec menopauza, nulliparite, bunların mexanizmi bənzərdir. Ovulyasiya sayı çox olduqca, o zaman yumurtalıq xərçəngi üçün mitozdan dolayı risk artır. Genetik faktorlar çox önəmlidir. Beredian mutasiyaları, Lynch sindromunda yumurtalıq xərçənginin yaranma riski artır. Bunu bir sonraki slaytda göstərəcəm. Endometriozla yumurtalıq xərçəngi arasında da əlaqə var. Bu da dərsin gedişi boyu sizə izah ediləcək. Bu slayda diqqətlə baxsanız, dediyimiz kimi yaşam boyu yumurtalıq xərçəngi olma riski xanımlar üçün 1/70-dir. Bu da təxminən 1,4% təşkil edir. Amerikada bu rəqəm biraz daha çoxdur. Beredian mutasiyası daşıyanlarda genetik sindromlardan artıq söhbət gedir. 50-60%-ə qədər yüksəkdir. Beredia 2 mutasiyası daşıyanlarda 20-30% daha azdır. Lynch sindromunda təxminən 10% aralığındadır. Endometriozda isə rəqəmlər fərqlidir. 1,5-dən 4-ə qədər fərqli rəqəmlər yazan yerlər var. Digər şübhəli risk amillərinə isə piylənməni göstərə bilərik. İnfertilitə və infertilitə müalicəsi ilə də yumurtalıq xərçəngi arasında zəif bağlantı var. Digər risk faktorlarının isə özünü tam doğruda bilmir, subut edilə bilmir.
Yumurtalı xərçənginden koruyucu amillər də vardır ki, bunlara da slaydın sonunda mexanizmləri izah edəcək. Sadəcə burada adların qeyd etmək istəyirəm. Çoxlu doğuş eləmək, süd əmizdirmək, oral kontraseptiv istifadəsi yumurtalı xərçəng riskini azaldan üsullardır. Həmçinin histerektomiya 20%-ə qədər yumurtalı xərçəng riskini azaldır. Tubal ligasiya və bilateral salpin qoferektomiya da yumurtalı xərçəng riskini azaldır. Tubal ligasiya ilə bilateral salpin qoferektomiyanın mexanizmi çox aydındır. Dərsin sonuna doğru patogenizdə izah edəcəm. BRCA 1 və 2 mutasiyasında az öncə göstərdiyiniz kimi risk çox yüksəkdir. 60% BRCA 1-də, BRCA 2-də isə 30%-ə qədər. Buna görə də BRCA 1 və 2 mutasiyası saptanmış, aşkar edilmiş xanımlara bəzi preventiv qoruyucu tədbirlər tövsiyə edilir. Məsələn, bunlara yaxşı olar ki, 35-40 yaşdan sonra riski azaltmaq məqsədi ilə boruların və yumurtalıqların çıxarılması, bilateral salpin qoferektomiya icra edilsin. Əgər xəstə bu və ya digər səbəbdən əməliyyatdan imtina edirsə, o zaman heç olmaya oral kontraseptiv istifadəsini maarifləndirərək xəstələrə tövsiyə etmək lazımdır. 5 illik oral kontraseptiv istifadəsi ilə risk 50%-ə qədər azaldıla bilir. Bunlara da tabi olmayan xəstələrdə heç olmazsa 6 aydan bir transvaginal ultrasəs müayinəsi və GI-125 ilə yaxın kontrol tövsiyə edilməlidir. İkinci sindrom Lynch sindromudur. Lynch sindromuna daha əvvəlki dərslərdə də kolorektal kanserdə də toxunmuşduq, mədə xərçəngində də toxunmuşduq. Burada da 3 orqanın kanserindən bəhs edilir ən çox. Yumurtalı xərçəngi, uşaqlıq cismi xərçəngi və kolon xərçəngi. Bu ağ sütunlar qadın cinsiyyətini göstərir, işarələmişik burada. Yumurtalı xərçəngi riski yaşam boyu bu sindromda 10%-dir. Uşaqlıq cismi xərçəngi yaşam boyu 60%-dir. Yoğun bağırsaq xərçəngi də yuxarı aşağı buna bənzərdir. Bu xəstələr mütləq 25 yaşından başlayaraq kolonoskopik müayinələrə getməlidir. Və həmçinin 30-35 yaşlarında endometrial və yumurtalıq xərçənginə görə yaxın müayinədə olmalıdır. Ultrasəs müayinəsi, endometrial biopsiya, GI-125 testlərindən keçməlidir. Bəzi digər az önəmli olanlar da var. Üst endoskopiya, dəri müayinəsi və s. Bunlar bu xəstələr də maariflənməlidir. Anatomiyasının üzərində durmağa çox vaxt yoxdur. Qısaca klinik əhəmiyyəti olan hissəsini deyəcəm. Bilirik ki, yumurtalığı qidalandıran yumurtalıq arteriyası və yumurtalıqdan çıxan yumurtalıq venası birbaşa sağ tərəfdə yumurtalıq venası aşağı boş veniya, sol tərəfdə yumurtalıq venası böyrək venasına açılır, arteriyalar isə abdominal aortadan ayrılır. Və yumurtalığın limfatik sistemində yer alan limfa düyünləri də həmin bu qonadal damarlar boyu yerləşir. Yumurtalıq arteriyaları və venaları boyunca yerləşir. Ona görə də yumurtalıq xərçənginə görə limfodiseksiya edərkən həmin qonadal damarlar boyunca edirik ki, bunun da başqa da parakaval və paraaortik limfodiseksiya adlanır. Patoloji anatomiyasına gəlincə, yumurtalıq xərçənginin aşağıdakı göstərilən patohistoloji tipləri var. Ən çox rast gəlinən high grade seroz karsinomadır. 70-80% populyasiyada bu rast gəlinir. 5% aşağı dərəcəli seroz karsinoma, 10% endometrioid karsinoma, 10% şəffaf hüceyrəli, 3% isə mutsinoz karsinomadır. Demək, sizə soruşulanda ki, yumurtalıq xərçənginin hansı histoloji tipləri var? Yüksək dərəcəli seroz, aşağı dərəcəli seroz, endometrioid, şəffaf hüceyrəli, mutsinoz hüceyrələri. Bu 5-nin adını çəkməyiniz mütləq vacibdir, lazımdır. Testlərinizdə də bu suallar var. Yüksək dərəcəli seroz karsinomiya gəlincə, bunlar dedik ki, ən çox rast gəlinən formadır. Və bu xəstələr
Adeten yaşlılardır. 45-65 yaş arası olur. Ve bunlar gecikmiş mərhələdə həkimə müraciət edir. Üçüncü, dördüncü mərhələdə. Ve bunların prognozu olduqca pistir. Çox nadir hallarda olar ki, high-grade seroz karsinoma yumurtalığa məhdud vəziyyətdə həkimə müraciət edilsin. Bunların diğer karakteri xüsusiyyəti odur ki, patoloğu pusomomcu sincilərin görülməsi diqqətini çəkir. İmmunohistokimyo boyamada isə PR3 ve PR16 boyanması çox diffuz şəkildə görülür. Ve high-grade seroz karsinoma peritoneal yayılıma çok meyillidir. Erken dövrdə peritona bütün parietal ve visceral peritona əhatə edə bilir. Böyük pilyaya yayılabilir. Ve omental çek dediğimiz bütün omentumu şiş ile infiltrasiya edə bilir. Hatta göstərilmişdir ki, omentum gözle bakarken normal görülse bile o muayeneler zamanı patastoloji muayeneler zamanı 25% halda gizli metastazlar omentumda tapılır. İkinci rast gelinen grup aşağı dereceli seroz karsinoma. Bunlar 5%'ini təşkil edir. Bunlar da gecikmiş mərhələdə aşkar edilir ve bunların da uzun dönem prognozu ağırdır. Ümumiyyətlə, low-grade seroz karsinoma adından göründüyü kimi lenk gedişli bir xəstəlikdir. Ama lenk gedişli olmağına rağmen kemoterapiyada həssas deyil. Kimyəvi dərman müalicəsi low-grade seroz karsinomada çox zaman effektiv olmur. Low-grade seroz karsinomanın xarakterik bir xüsusiyyəti odur ki, non-invaziv seroz borderline komponentleri olur. Ne demektir? Bu da bir patogenetik yola işaret edir ki, evvelce borderline şişler olur, sonra ise bunlar low-grade seroz karsinomaya geçebilir. Üçüncü rast gelinen endometrioid karsinomadır. Təxminən 10%'ini təşkil edir ve 40-50 yaşlı hanımların xəstəliyidir. Daha önce bahsettiğimiz tiplerden farklı olarak erken mərhələdə diagnoz qoyulur çox zaman. Erken mərhələ diagnoz səbəbiylə prognozu da yaxşıdır. Həmçinin kimyəvi dərman müalicəsinə həssaslığı da nisbi olaraq yaxşı sayılabilir. Ve endometrioid karsinoma da tipik olarak aşağı dərəcəli xəstəlik sayılır. Endometrioid karsinomanın əsasında 42%'a kadar papilyasiyada endometrioz hastalığı olur. Endometriozun endometrioid karsinomaya geçmek kriterleri, göstericileri var ki, o da ayrı bir müzakirə mövzusudur. Həmçinin endometrioid karsinomada endometriumun, yəni uşaqlık cisminin xərçəngi de 20%'a kadar sinxron olarak rast gəlinə bilir. Dördüncü tip şəffaf hüceyrəli yumurtalı xərçəngidir. Bu da təxminən 5-10%'ini təşkil edir. Ve qeyd edək ki, şəffaf hüceyrəli yumurtalı xərçəngi prognozu ən pis olan histoloji tipdir. Burada kimyəvi dərman müalicəsinə həssasiyyət yoxdur. Çox zaman effektiv nəticə əldə edilə bilmir. Ve şəffaf hüceyrəli yumurtalı xərçəngi trombotik hadisələrlə veya paraneoplastik hiperkalsemiya kimi əlamətlərlə özünü göstərə bilir. Şəffaf hüceyrəli yumurtalı xərçəngidə endometrioz ocağından qaynaqlandığını göstərən yayınlar var. Və faktdır ki, boruların bağlanması şəffaf hüceyrəli yumurtalı xərçənginə qarşı da qoruyucu olduğu görülmüşdür. Digər bir tipi isə mutsinoz karsinomadır. Mutsinoz karsinomada endometrioid karsinoma gibi prognozu daha yaxşıdır, qənaətbəxşdir. Çox zaman erken mərhələdə diagnoz qoyulur. 80%'a qədər xoş xasiyyəli veya borderline şişlər çıxır bunlar. Ve mutsinoz karsinoma zaman en önemli nöqtələrdən biri gastrointestinal sistemin şişlərini gözdən qaçırmamaqdır. Bəzən olur ki, appendiks mənşəli veya digər lokalizasiyalı mənşəli şişlər yumurtalıqda mutsinoz karsinoma kimi prezent ola bilirlər.
Mucinoz karsinoma zamanı gastrin laboratuvar gösterici pozitif olabilir. CA125 negatif olabilir bu kişilerde. Ve appendix menşeli olduğunu nezere alarak ameliyat edilecekse gel mütlak appendektomiye elave edilmelidir. Mucinoz karsinoma hemsinin pseudomiksoma, peritonuma sebep olabilir. Ümumiyyətlə, yumurtalığın bəd xasiyyəli işləri arasında ən böyük ölçülərə çatan tipi də mucinoz karsinoma hesab edilir ki, nəhəng kütlələr şəklində önümüzə çıxa bilir. Bu bizim klinikada icra olunmuş bir əməliyyatın görüntüsüdür. Qarın boşluğunun haradasa tamamını dolduran böyük bir kütlə sol tərəfdə böyrəyə də təzyiq eləmişdir. Xəstədə hidronefroz görülür. Və bu da əməliyyatın qarına girərkən ilk çəkilən şəklidir. Digər bir xəstə yenə də haradasa bütün qarın boşluğunu dolduran törəməni görürsünüz. Və qarın boşluğunda yerləşməsi budur. Bu iki xəstənin patostoloji müayinəsində xoş xasiyyəli mucinoz şiş çıxmışdır. Digər bir xəstə yenə əməliyyat öncə qarın tamamen böyüdən bir şişdir. Və tomografiyasında isə bu vəziyyətdə. Burada isə mucinoz kistadine karsinoma çıxmışdır. Bəd xasiyyəli mucinoz şiş. Patogenezə gəlincə, təbii ki, bu qənaətə gəlirlər ki, heç bir şey heç bir şeydən yaranır deyil. Onun üçün genetik və molekulyar mexanizmlər araşdırıldı və dualistik model ortaya qoyuldu ki, dualistik modelə görə tip 1 və tip 2 yumurtalıq xərçəngi vardır. Tip 1 yumurtalıq xərçəngi yumurtalığa məhdud limitlənmiş olur, genetik stabildir və low-grade seroz, low-grade endometriyoid, şəffaf hüceyrəli mucinoz və transdüyonal bunlara aiddir. Və bunlardan yumurtalıq xərçəngindən baş verən ölümlərin 10%-ni tip 1 şişlər təşkil edir. Tip 2 şişlərin növlərinə gəlincə high-grade seroz karsinoma, high-grade endometriyoid, diferensiasiya olunmayan karsinoma və karsinosarkoma daxildir ki, bunlar da yumurtalıq xərçənginin 75%-ni təşkil edir. Bunlar isə az öncə dediklərimizin tərsinə sürətli böyüyür, agresiv gedişlidir. Adətən gecikmiş mərhələdə gəlirlər. PL3 mutasiyası xarakterikdir. Uşaqlıq borusunun fembriyal ucundan başlayır. Seroz tubal in situ karsinoma. Bunun haqqında biraz geniş danışacağım. Tip 2 şişlərin xarakteri xüsusiyyətləri sayılır. Məsələn, burada biz əlaqəni göstərək uşaqlıq borusunu görürsünüz. Uşaqlıq borusunun ampulyar hissəsində hüceyrələrdə PL3 mutasiyası ilə başlayan bir displazi başlayır. Sonra bu displazi davam etdikcə in situ karsinomaya keçir. Seroz tubal in situ karsinoma. Və akabində isə artıq uşaqlıq borusunun invaziv karsinomasına keçir. Və bu patogenetik yolla PL3 imzası, stik lezyonu, tubal kanser, sonra isə həmin invaziv tubal kanserdən kanser hüceyrələri yumurtalıqların üzərinə tökülür. Və həmçinin yanındakı toxumaların da üzərinə tökülərək distant metastaz yarada bilir. Bu da bir əməliyyatdan çəkilmiş şəkildir. Sağ boru, sağ yumurtalıq və rektosigmoid birləşmə. Həmin bu patogenetik yolu doğruluğunu göstərən çalışmaların da əməliyyat görüntüsü ilə korreliyasiyasını vermək istədik. Bəli. Qoruyucu mexanizmləri adlarını çəkdik, amma necə icra olunduğunu demədik. Burada diqqət edərsəniz, bunlar fallop borulardır, uşaqlıq boruları, sağ, sol. Və dedik ki, həm boruların bağlanması, həm də boruların çıxarılması yumurtalı xərçəng üçün qoruyucu amillərdir. Necə qoruyur, ona baxaq. Əgər borular bağlanarsa, endometrium içərisindəki endometrioz
infeksiya, irritanlar, talk vesaire. Borularla retrograd akım yumurtalığın üzerine gelebilir. Dolayısıyla burada endometrioid ve şeffaf hüceyreli yumurtalık xərçənginin inkişafı bloklanmış olur. Boruların çıxarılmasına gəlincə isə PL3 imzası, sitik, tubal kanser və ovaryan kanser patogenetik yolu vardı ki, bir önceki şəkildə borunu çıxarmaqla o patogenetik yolu ortadan qaldırır. Və beləliklə qoruyucu amillər kimi bunlar pelvik cərrahi keçirirsə xəstə öncədən maarifləndirilib və fertilitə istəyi yoxdursa icra edilə bilər. Patoloji anatomiyasından sonra metastaz verməyə gəlincə peritoneal xəstəlikdir bilirik. Ona görə də birbaşa yayılım daha qabarıqdır, ön plandadır. Bura transgenomik disseminasiya da deyirlər ki, Douglas'a tökülür şiş hüceyrələri, sonra sağ parakolik və sağ parakoliklə yuxarıya doğru gedərək qaraciyər kapsulu və sağ diafragma altı nahiyədə infiltrasiya ola bilir. Omentuma yenə də transgenomik yayılım olur. Rektosigmoid birləşməyə erkən mərhələdə metastaz verə bilir. Hematogen yolla ən çox ağciyərə metastaz verir. Limfogen yolla isə pelvik ən çox da paraortik limfa düyünlərinə metastaz verir. O da qonadal damarların gedişi boyunca əvvəlki anatomiya şəkilləndə izah etmişdir. Transgenomik disseminasiya nədir? Baxın, burada deyək ki, sağ yumurtalıqda şiş var və bu şiş hüceyrələri qarın içərisində sərbəst dökülür və həmin onlar yan kanalla yuxarıya doğru qaraciyər kapsuluna diafragmalı və piyliyə yayılır. Bu gördüyünüz böyük piylikdir, sarı rənglə işarələnmişdir ki, böyük piyliyə metastaz 3-cü mərhələnin bir əlaməti kimi qəbul edilir. Klinik xüsusiyyətlərinə gəlincə, burada biraz diqqətli olun, sistematik yadda saxlamaq lazımdır. Yumurtalı xərçəngi ola bilər, kəskin xəstəlik şəkildə diaqnozu alsın, ola bilər yarım kəskin prezentasiya olsun və ya ola bilər ki, təsadüfən əməliyyat zamanı aşkar edilsin. Bunların bir-bir izahına keçək. Məsələn, burada xəstədə görürsünüz ki, plevral effuziya var, maligin plevriti var, hər tərəfdən ağciyərləri sıxışdırır. Və buna görə də xəstələrdə təngi nəfəslik, nəfəs darlığı, hava çatmamazlığı kimi fərqli şikayətlərlə xəstə təcili yardımı və ya digər yerə müraciət edərkən aşkarlanır ki, maligin plevrit var. Və bu xəstələrdə boşaldıcı xəstəni rahatlamaq üçün torasentez lazım edilir. Digəri isə bağırsaq obstruksiyası. Bu da ola bilər ki, ya qarın içərisində böyük bir şiş vasitəsilə, ya karsinomatoz səbəbilə, ya da ki, böyümüş limfa düyünü səbəbilə bağırsaqlar sıxışır, obstruksiya yaradır və bağırsaq keçməməzliyi əlamətləri ilə xəstə klinikaya müraciət edir. Burada nələr ola bilər? Şiddətli ürək bulanması, qusma əlamətləri ilə xəstə müraciət edir. Baxın, bu şəklə diqqət etsəniz, paraortik böyümüş limfa düyünü 12 barmaq bağırsaq səviyyəsində sıxmışdır, obstruksiya yaradıb və mədənin içərisi hava maye səviyyəsi ilə dolmuşdur. Həmçinin karsinomatozun özü də bağırsaqlarda infiltrasiya və yapışıqlıqlar səbəbi ilə bağırsaq keçməməzliyi yarada bilir. Üçüncü təcili vəziyyət isə venoz trombembaliyadır. Ən çox şəffaf hüceyrəli yumurtalı xərçəngdə görürük ki, o da təcili bir vəziyyət kimi xəstəliklərin aşkar edilməsinə səbəb olur. Deməli, təkrar geri qayıdarsaq, kəskin prezentasiya aid oldu, bağırsaq keçməməzliyi, maligin plevrit və onun səbəbi olduğu şikayətlər və venoz trombembaliyadır.
İkinci grupa isə yarım kəskin prezentasiya gəlir ki, indi onun üzərində dayanacağız. Burada ola bilər ki, adneksial kütlə. Çanaq nahiyəsində, qaçıq nahiyəsində ağrı və təzyiq hissi ola bilər. Və ya digər səbəblə rutin müayinələrdən keçərkən adneksial kütlə aşkar edilə bilər. Və xəstənin hiss elədiyi qarında şişlik, sidiyə tez-tez çıxma və ya sidik gəldiyində təcili yetişmək kimi hissiyyatlar ola bilər. Və erkən doyma, çətin qidalanma kimi əlamətlər hiss edilə bilər. Baxın, bu xəstədə görürsün, qarın boşluğunda massiv asid var, kitlələrlə doludur çanaq. Bunlarda həm qarında böyümə xəstənin əsas şikayəti olur. Müayinə zamanı isə asid və böyük kitlələrin olduğu müayinələrdə aşkar edilir. Bu, kompüter tomografiyanın görüntüsüdür. Nadirən isə papsimir testində atipik glandulyar hüceyrələr aşkar edilir və bundan sonra irəli dəyərləndirmə zamanı yumurtalıqlarda törəmə olduğu üzə çıxa bilər. Paraneoplastik sindromların adlarını görürsünüz. Bunlardan ən çox rast gəldiyimiz nefrotik sindrom, hemolitik anemiya kimi əlamətlər xəstələrdə görülə bilir. Bu cür qarışıq bir tablosu olan xəstələr nə zaman onkoginekoloqa göndərilməlidir? Əvvələ çox nadir olmayan bir haldır ki, təsadüfən əməliyyat tapıntısı kimi yumurtalı xərçəngi aşkar edilir. Bunun üçün də 2014-cü ildə ACOG belə bir tövsiyə verdi ki, bəzi xəstələr var ki, onlar onkoloji mərkəzə transfer edilməlidir, yönləndirilməlidir. Əgər premenopozal qadında CA125 çox yüksəkdirsə, 200-dən yuxarıdır, asid varsa, abdominal və ya distant metastaz əlamətləri şübhəsi varsa, mütləq onkoloji mərkəzə yönləndirilməlidir. Postmenopozal dövrdə isə CA125-in hər hansı bir yüksəkliyi 35-dən yuxarıdırsa, yenə də asidi varsa, çanaqda fiksə olunmuş düyünlü törəməsi varsa və birinciyə bənzər olaraq metastaz şübhəsi varsa, mütləq onkoloji mərkəzə göndərilməlidir. Diaqnostikasına gəlincə, təbii ki, sadədən mürəkkəbə doğru ultrasəs müayinəsi, MRT müayinəsi, kompüter tomografiya və invaziv müayinələr olan parasintez lazım ola bilir. PET-KT əsasən residiv xəstələrdə istifadə edilir, onun üçün çox dayanmayacağız və bir də onkomarkerlər. Məsələn, ultrasəs müayinəsi ən sadə, ən ucuz və ən kullanışlı bir müayinə üsuludur. Və ən yaxşı cihazlarda və təcrübəli həkimlərin müayinəsində həssaslığı 86-91%, spesifiliyi isə 68-83% göstərən bir müayinə üsuludur. Ultrasəs müayinəsi zamanı ən vacib əlamətlərdən biri müayinə zamanı solid komponentin olmasıdır. Burada baxırsınız, anexogen zonadır və içərisində hiperexogen bir zona var ki, bu solid komponentə işarədir. İkinci şübhəli əlamət isə xəstədə mərkəzi qanlanmanın olmağıdır. Baxın, törəmənin üzərində ultrasəs müayinəsinin Doppler funksiyası işə salınır və şişdə mərkəzi qanlanma görülür. Yenə də onun üzərindən gidərsək, xoş xəstəli törəmələrdə periferik qanlanma, bəd xəstəli törəmələrdə isə mərkəzi qanlanma görülür. Yenə də baxın, burada qalın septasiyalar və divaryanı düyünlər görülür. İkinci əlamət isə septanın varlığıdır. Baxın, burada qalın septaların ara kəsmənin olması və septada qanlanmanın olmağı yumurtalı xərçəng üçün şübhə yaradan əlamətlərdir. Və sonrakı əlamət isə asid varlığı. Ümumiyyətlə, asidin 50% səbəbi maligin asiddən sövücüsü karsinomatozdur. Çünki peritoneal karsinomatozu ultrasəs müayinəsi birbaşa görə bilmir, çünki orada düyünlər xırda olur 5 mm, 1 cm.
bu asit varlığı dolayı bir əlamətdir. Postmenopozal xəstədə az miqdarda olsa belə maye varsa şübhə yaratmalıdır. Premenopozal xəstələrdə isə azdan biraz çox maye şübhə yarada bilər. Asit varsa maligin şişdir demək hər zaman doğru deyildir. Çünki xoş xasəli və ya hüdudi şişlərdə də asit ola bilir və ya tam tərsi, asit olmadan da yumurtalı xərçəngi ola bilir. Ona görə də maligin kütlələrin asitlə birlikdə olmağı 75% ehtimallı olduğu üçün bu xəstələrdə asit bir şübhəli əlamət kimi irəli müayinə tələb edən klinik əlamətdir. Bəzi əlamətlər varsa ultrasəs müayinəsində çətin görülür. Böyümüş limfa düyünləri, plevrit, peritoneal implantlar. Bunları da təcrübəli və yaxşı cihazlarda həkimlərimiz bizi alert edib diqqətimizi ona çəkə bilirlər. Ölçüsü çox önəmli deyil. Bəzi yayınlarda 10 cm üzərində isə maligin olma ehtimali yüksəkdir yazır, amma bunun tərsini söyləyən yayınlar da var. Əgər şiş tək tərəflidirsə risk azdır, iki tərəflidirsə bədxasiyyəli olma ehtimali daha çoxdur. Bu da bir əlamət. Digər isə onkomarkerlərdir. Yumurtalı xərçənginin spesifik onkomarkeri yoxdur. Amma ən çox istifadə etdiyimiz CA125 və HY4 onkomarkeridir. CA125 1983-cü ildə ilk dəfə təklif edilmişdir. Böyük bir membran glikoproteinidir. Həm peritondan, plevradan, perikarddan sintezlənir, həm də endometriumdan, endoserviksdən, uşaqlıq borusundan da sintezlənir. Və CA125-in cut-off dəyəri 35 hesab edilir. Epiteliyal yumurtalı xərçəngin 80%-ında CA125-in yüksəlməsinə rast gəlirik. Əgər birinci mərhələdədirsə xəstəlik, yarısında yüksəlmə var. Gecikmiş mərhələdə isə 80%-də yüksəlmə olur. 6 çalışmanın metanalizinə baxdığımızda CA125 analizini yumurtalı xərçəngini tanımada həssaslığı 69-97%, spesifikliyi isə 81-93% təşkil edir. HY4 analizinə gəlincə, bu daha bir modern testdir. 2008-ci ildə tövsiyə olunubdur. FDA tərəfindən də təsdiqini almışdır. Epiteliyal yumurtalı xərçəngində həm residivin, həm də xəstəliyin progresiyasının monitorizasiyasında istifadə edilir. Seroz və endometrioid karsinomalarda aşırı sintezi olur. Əhəmiyyətli bir analizdir. Çünki platina cavabsız xəstəliyin müəyyən edilməsi və buna görə də kimyəvi dərman müalicə protokolunun dəyişdirilməsi zamanında istifadə edilir. Həmçinin CA125-i etkiləməyən yumurtalıq şişlərində də diaqnostik önəmi vardır. Cut-off dəyəri 150 pikomolu hesab edilir. Xarakteri xüsusiyyətindən biri də budur ki, yaşdan, hamiləlik vəziyyətindən, endometriozla və menopoz yaşından asılı deyil. Xoş xəstəli yumurtalıq xəstəliklərində demək olar ki, yüksəlməz. Normalda, yəni 1-1,5%-də belə yüksək deyil papriyası. Buradan yola çıxaraq da yumurtalıq xərçəngində 80-85% həssaslığı var, amma negatif prediktiv dəyəri daha yüksəkdir. Yəni, HY4 normaldırsa, xəstəliyin yumurtalıq xərçənginin olmama ehtimalı 98%-dir. Bu, klinik olaraq anlamlıdır və bu negatif prediktiv dəyərinə görə də yayğın istifadə edilir. Pelvik və abdominal görüntüləməyə gəlincə, kompüter tomografiya və MRT çox istifadə edilən bir müayinə modalitəlidir. KT-ni daha çox tövsiyə edirik, çünki KT müayinəsi daha qısa çəkir və xəstəni çox yormur. Çünki yumurtalıq xərçənginə gələn xəstələr zaten tükənmiş, yorulmuş, asit, yayılgın xəstəliklə gəldiyi üçün onları MRT-də uzun müddət gözlətmək çətin olur. Əgər xəstədə KT zamanı istifadə edəcəyimiz kontrastlı allergiya varsa, o zaman MRT-yə göndərə bilirik. Burada görürsünüz,
çanak boşluğunu dolduran büyük bir kitle KT zamanı görülür. Burada yine heterojen kuruluşlu çanağı dolduran töremeler aşikar görülür. Yine aynı şekilde hamısında KT muayenesini görebilirsiniz. Diğer bir şekilde ise karaciğerde yayılmış metastatik hipofajen düğünleri görürsünüz. Burada ise paraortal nahiyədə büyümüş metastatik limfa düğünlerini görebilirsiniz. Yuxarı şekilde metastatik limfa düğünleri, aşağı şekilde ise karaciğer metastazların kompüter tomografiyası gösterir. Yine de dalakta metastatik kütle görünür. Aşağıda ise yine de MRT görüntüsünde onu gösterebiliriz. MRT'nin farklı xüsusiyyəti odur ki, anatomik detayı daha yaxşı verə bilir. Spesifiklik KT-yə görə daha yüksəkdir. İlkin müayinə üsulu kimi tövsiyə edilmir, çünki hər xəstəxanada MRT müayinəsi yoxdur və qiyməti bahalı müayinədir. Seçilmiş xəstələrdə daha detaylı müayinə üçün MRT-ni tövsiyə edə bilər. Sonra gəlirik maligen asit və parasentez haqqında qısa məlumat verək. Maligen asit o deməkdir ki, bəd xasiyyəli şişlər zamanı qarında eksudativ mayenin toplanmasıdır. Parasentez isə bu patoloji mayenin boşaldılması prosedurasıdır. Ümumiyyətlə, yumurtalı xərçəngi olan xəstələrin ən azı 35-40%-ində maligen asit mövcuddur. Və asit səssiz bir durum deyil, biləsiniz. Asit zamanı qarında şişlik, gərginlik, xəstələr yemək yiyə bilmir, ürəyi bulanır. Və təbii ki, yer kaplayan bir problem olduğu üçün xəstələr təngə nəfəslik yerməkdə və hərəkətlərində belə çətinlik olur. Və parasentezin iki növü var. Diagnostik parasentez 15-20 ml maye diagnostik dəyərləndirmə üçün alınır. Terapevtik parasentez isə xəstəni rahatlatmaq məqsədi ilə, yəni boşaldıcı parasentezə deyilər, 2 litrə qədər boşaldılır. Və xəstə mayidən azad olunca nəfəs alması düzəlir, hərəkətləri bərpa olunur, yeməyə qarşı iştahı bərpa olunur və s. Əgər KT-MRT zamanı yumurtalı xərçənginə ciddi bir şübhəmiz var və xəstə birincili sitoreduksiya üçün, əməliyyat üçün uyğun deyilsə, neoadyuvant kimyəvi dərman müalicə başlamadan öncə bu prosedurlar, parasentez, torasentez və görüntüləmə rəhbərliyində biopsiya əldə edilə bilər. Parasentezin riskləri olduqca azdır. Oradan asit qaçaq ola bilər 5%. Önəmli deyil, qaçsa da xəstəni çox narahat etməz. Qanaxma, infeksiya və ölüm kimi riskləri isə olduqca azdır. Ona görə biz asitlə gələn xəstələri poliklinikada parasentez edirik, həm xəstənin boşaldırıb rahatlaması məqsədilə, həm də diagnostik məqsədilə. Və parasentezin yerinə baxdığımızda, demək ki, görürsünüz burada inferior epigastrik arteriya, onun yaralanmasından qaçınmaq üçün ön yuxarı qalça tindən 3 cm içəriyə və 3 cm yuxarıya parasentez üçün ən güvənli yer sayılır. Və maligen asit varsa, bunun bu xəstədə 53% ehtimalla peritoneal karsinomatoz var. Digər səbəblər isə qaraciyər metastazı və s. görülür. Və qeyd edək ki, yumurtalı xərçəngi kimi bizim yanımıza gələn xəstələrin 5-30%-ində başqa bir altda yatan bəd xəstəli şiş çıxır. Bu ola bilər südvəzi xərçəngi, ola bilər kolon, yəni yoğun bağırsaq xərçəngi ola bilər, mədə xərçəngi olsun. Bu şəkildə baxdığımızda xəstədə mədə xərçəngi var və hər iki yumurtalığa metastaz verib, bunun adını mədə xərçəngi keçərkən demişdik, Krukenberg tümörü demişdik. Bu da bizim klinikada əməliyyat olmuş bir xəstənin görüntüsüdür. Yumurtalı xərçəngi kimi əməliyyata götürülmüşdür və böyük bir kəsiklə yumurtalı xərçəngi əməliyyatı düşünərək icra edilmişdir.
Amacı hastanın son patohistoloji muayenesinde ve immunohistokimyadan uzun araştırmalardan sonra hastada meme xərçənginin metastazı çıkmıştır. Ve bu hastanın anamnezinde 10 il öncesinde lobulyar in situ karsinoma vardır. Aslında preoperativ muayenesinde mamografi, ultrases muayenesi, KT muayenelerinde heç bir distant metastaz şübhəsi yok idi. Sadece yumurtalığa məhdud törəmə kimi görülmüştür. Ama immunohistokimya bunun lobulyar karsinoma olduğunu gösterdikten sonra artık biz məcburən qəbul etməliydik ki, bu süd vəzi xərçənginin 10 ildən sonra üzə çıxmış bir metastazıdır. Ona görə nə qədər diqqətli olsaq da bəzən yumurtalı xərçənginin metastatik xəstəlik olduğu tapmaya bilirik. Mərhələləndirməsinə gəlincə 1ABC deyə dəyərləndirdikdə burada qısaca üstünə deyəcəm. 1A odur ki, kapsul intaktdır, bir yumurtalığa məhduddur. 1B hər iki yumurtalığı tutan və kapsul intaktlığı qorunmuş şişlərdir. 1C isə artıq burada istər cərrahi spil olsun, yəni yayılma olsun və ya şiş yumurtalığın üzərində sərbəst şəkildə görülsün və ya maligin asid olsun. Bunlar artıq 1C olduğunu göstərir. Bu cərrahi spil çox önəmlidir. Əgər yumurtalıq törəmələri əməliyyat ediriksə, törəmənin intakt, sağlam şəkildə çıxarılmasına çox-çox özən göstərməliyik. Çünki 1A olan xəstəni kapsulu intaktdır. Həkimin ehtiyatsızlığı üzərindən kapsul parçalanarsa, o zaman xəstənin steci dəyişir. 1A'dan yatrogenik olaraq 1C'yə dəyişir. Bunun klinik əhmiyyəti odur ki, 1A idisə xəstəyə kimyəvi dərman müalicəsi verilməyəcəkdir. Əgər bizim xətamız ucundan 1C olursa, onda xəstə kimyəvi dərman müalicəsi alır. Bunun üçün diqqət edilməsi gərəkən nöqtə cərrahi prosedur zamanı törəməni intakt çıxarmalıyır. Və demək, 4-cü mərhələdə 4A pleural effuzya maligin plevritdir. 4B-də isə parenximatoz metastazlardan söhbət gedir. Və qeyd edim ki, qasıq limfa düyünlərinə metastaz olması 4B kimi dəyərləndirilir və kifayət qədər gecikmiş bir mərhələ olduğunu göstərir. Yenə 1A dedin kapsul intaktdır. 1C-yə keçirməmək üçün diqqətli olunmalıdır. 1C-1-ə xüsusən. 4-də isə inqvinal limfa düyünlərində metastaz xəstəliyin 4B olduğunu göstərir. Müalicə prinsiplərinə gəlincə çox kompleks bir yanaşma tələb edir. Birincili steroidiksiya var. Adyuvant xemoterapiya və HIPEC var. Neoadyuvant xemoterapiya və interval steroidiksiya. Tək-tək üzərində dayansaq, bilmək ki, yumurtalı xərçəngi diaqnozu qoyulan xəstələrin 85-90% birincili steroidiksiyaya gedir. Çünki bu gün üçün ginekoloji-onkoloji cərrahiyanın əsas hədəfi R0 state, yəni gözlə görünür şiş qoymamaq əməliyyat zamanı. Mikroskopi rezidual xəstəliklə çıxmaq qənaətbəxş sayılır. Birincili steroidiksiyadan sonra xəstələrin 90%-ində adyuvant karboplatin paklitaksel preparatı ilə kimyəvi dərman müalicəsi aparılır. Bunlardan sonra 20%-ində tam sağalma əldə edilir, 80% isə 2 il ərzində residiv verir. Ümumi gedişat budur. Əməliyyat, kimyəvi dərman müalicəsi, bir qism, çox az qismi sağalır, böyük əksəriyyətində isə təkrar residiv görülür. Ona görə də birincili steroidiktiv cərrahiya deyirik ki, yumurtalı xərçəngdə müalicənin fundamentidir. Belə ki, əgər düzgün icra edilirsə, ümumi saqqalımda uzanma əldə edilə bilir. Həmsinin xəstədə şiş çıxarıldığı üçün xəstəlik cərrahi kontrol altında olur və daha sonraki kemoterapiyanın effektivliyi artır. Hazırdakı çalışmalarda neoadyuvant kimyəvi dərman müalicəsi alan xəstələrin birincili steroidiksiya keçirən xəstələrlə müqayisəsi
çox fərqli olmadığını göstərmişdir. 2010-cu ildə Vergo çalışması deyir ki, neoadyuvant alanlar birincili sitoreduksiyaya gedənlərə görə çox geri qalmış uzun vədəli nəticəsi. Və birincili sitoreduksiyaya 3 şəkildə bitə bilir. Olur ki, maksimal sitoreduksiyadır ki, əməliyyatın sonunda gözlə görünür şiş toxuması qalmış. Buna maksimal sitoreduksiya deyilir. Bəzən isə əməliyyatın sonunda 1 santimdən kiçik şiş ocaqları qalır ki, buna optimal sitoreduksiya deyilir. Və üçüncü qrup var ki, 1 santimdən böyük şiş toxuması qalırsa, buna suboptimal sitoreduksiya deyilir. Optimal sitoreduksiya üçün 5 mm ölçülərdə alınan textbooklarınız var. Birincili sitoreduktiv cərrahiyyənin avantajları nə idir? Asiti boşaltdığımız üçün xəstənin ümumi halı düzəlir. Omental kek dediyimiz omentum şişlə infiltrasiya olan halıdır. Gastrointestinal simptomlar geriləyir. Böyük şişlərdə dinlənmə fazasında hüceyrələrə kimyəvi dərman müalicəsi təsir etmir. Bu böyük şişlər çıxardığımız üçün dərman preparatlarının effektivliyi artır. Həmçinin bu böyük tümörlərdə qanlanma, mərkəz hissəsində qanlanma zəifdir ki, ora kimyəvi dərman müalicəsi təsir edə bilmir. Və böyük şişlərdə mutasiya da çoxdur. Və bu hamısı kimyəvi dərman müalicəsinin effektivliyini azaldan faktorlardır. Əgər bu şişləri çıxarırsaq, kimyəvi dərman müalicəsinin effektivliyini dəfələrlə artırmış oluruq. Və təbii ki, şiş rezeksiya edilə bilirsə, xəstənin həyat keyfiyyəti və digər simptomlar düzəlir. Standart cərrahi müalicə nədir? Tahbiyeso, yəni uşaqlıq və artımlar çıxarılır. Pelvik parortik limfodiseksiya mütləq, çünki 20% halda parortik limfadenlərdə mikrometastaz, yəni gizli okult metastazlar var, ona görə çıxarılır, erkən növdə tövsiyə olunur. Omentektomiya böyük birlik çıxarılmalıdır. Burada da 25%-ə qədər gizli metastaz olur. Müxtəlif yerlərdən peritoneal biopsiya aparılmalıdır. Və digər şübhəli lezyonlar varsa, qarın boşluğunda onlardan biopsiya edilməlidir. Bu, əməliyyat sonundakı bir görüntüdür. Bu isə omental kekin görüntüsünü göstərir. Amma deyir ki, əgər xəstəlik gecikmiş mərhəldə gəlibsə, ki, biz başta demişdik, 70% belə gəlir. O zaman limfadenektomiya etmək şərt deyil. 2019-cu il rejimdə yayınlanmış Lyon çalışması fərqi ortaya qoymuşdur ki, limfadenektomiya edilən xəstələrdə qan köçürməyə ehtiyac olub, plazma köçürməyə ehtiyac olub və əməliyyat sonrası dövr daha uzun çəkir. Limfodiseksiya olunmayanlarda isə bu problemlərin heç biri olmamışdır. Ümumi sağalma gəldikdə isə biri üçün 66 ay, biri limfodiseksiya edilməmişsə 69 ay olmuşdur ümumi sağalım. Dolayısıyla maksimal və ya optimal sitoreduksiya təmin edilə bilirsə, limfa düyünlərində də böyümə görülmürsə, o zaman limfodiseksiya edilmədən də əməliyyat bitirilə bilər. Bəzən maksimal sitoreduksiya üçün cərrahidə advanced bir prosedurlar gərəkir ki, bunlardan ən çox icra edilən Hudson proseduru və modifiya posterior exenterasiyadır. Bura aiddir rektosigmoid rezeksiya, parietal peritonektomiya, bilateral diafragma peritonektomiya, diafragma strippingi deyirlər. Və digərlər total omentoktomiya, omentum minus eksiziyası s. maksimal sitoreduksiya üçün bunlar gərəkə bilir. Bəzən incə bağırsaq mezosunda az bir yerdə periton üzərində implant varsa, onlar da çıxarıla bilir. Total kolektomiya, gastrektomiya, xolestektomiya, appendektomiya kimi İləri cərrahi müdaxilələr bəzən maksimal sitoreduksiya əldə etmək üçün icra edilir. Epitelial yumurtalı xərçəng xəstələrinin çoxu gecikmiş mərhələdə müraciət etdiyi üçün əməliyyatın başlanğıcında bu görüntünü görürük.
Karın içerisinde milyar yaymış implantlar, çanakta Douglas'ı dolduran implantların görülmesiyle başlayır. Ve tabii ki bazen nazik bağırsak da segmentar tutulum olur. Karın divarında büyük bir implant olabilir. Ve bazen ise limfa düğünlerinde hastalık aşikar özünü gösterir. Bunların hamısı bizim klinikada icra edilmiş ameliyatların görüntüleridir. Burada ileum segmenti rezeksi edildi. Karın ön divarında düz ezeliğe invazi etmiş implant vardı. Çıxarıldı. Burada ise karın boşuna girerken şişin ilkin görüntüsü görülür. Parortal limfa diseksiya dedik ki, eğer limfa düğünleri büyümemişsə bile, hastalık erken mərhələdədirsə, 20% ihtimalle orada gizli okult metastaz var. Onun için yumurtalı xərçəngində staging cərrahiyyəsinin bir komponentidir. Sağ tarafta gördüğünüz sxematik şəkilci aortadır. Inferior mezenterik arteriyadır. Aşağı boş venadır. Solda ise gördüğünüz əməliyyatdan sonraki vəziyyətdir. Bu şəkildə limfadiseksiya icra edilir. Ve gəlirəm HIPEC haqqında kısaca məlumat verək. HIPEC isti intraperitoneal xemoterapiya sayılır. Bu açıq ve bağlı texnikası var. Ve HIPEC 2 saat ərzində 42 dərəcədə isidilmiş kimyəvi dərman müalicəsidir. Bu istilik səbəb olur ki, dərman preparatlar toxumalara daha sürətli nüfuz edir. Ve çox zaman təkrar etməyə ehtiyac qalmır. Regional olarak qarın boşluğunda yüksək konsentrasiyaya çatır ve bütün bədəndə sistemik dolaşımda isə konsentrasiyası aşağı qalır. Olduqca çətin müalicədir. Mortalitəsi və morbiditəsi yüksəkdir. Ona görə davam edəlimmi, duralımmı? Hələ bu baxışlar müzakirə olunur. Bizim klinikada təəssüf ki, HIPEC icra etməyə şəraitimiz yoxdur. Və bu şəkil 2015-ci ildə Hacı Tep Universiteti Tıbb Fakültəsində biz HIPEC icra edərkən çəkdirdiyimiz bir şəkildir. Və bizim orada bir qrup xəstələrdə tətbiq edildi və ilkin nəticələri qənaətbəxş idi. Amma təbii ki, mən oradan ayrıldığım üçün hazırda onların uzun vədəli nəticələrini bilmirəm. Amma HIPEC üçün nə olursa olsun, xəstələri seçərkən çox diqqətli olmaq lazımdır. Əgər xəstə gəncdirsə, şəffaf hüceyrəli olmamalıdır. Suboptimal storeduksiya olmamalıdır və xəstənin performansı yaxşı olmalıdır. Bu hallarda HIPEC seçilə bilər. Və gəlirik neoadyuvant kimyəvi dərman müalicəsinə. Neoadyuvant kimyəvi dərman müalicəsi nə olduğunu ümumi onkologiyadan bilirsiniz, danışmışıq. Və yumurtalı xərçənglə neoadyuvanta almaq üçün xəstəni aşağıdakılardan seçilmiş xəstələr olmalıdır. Xəstədə yayğın peritoneal karsinomatozis, massiv asid, massiv plevrit varsa, bu zaman unrezektable seçilə bilər. Yayğın diafragmatik xəstəlik, qaraciyərdə metastaz varlığı, üst abdomendə yayğın balki xəstəlik, unrezektable xəstə, yəni nazik bağırsağın müsarikəsinə invaziya, mədə və yoğun bağırsağın yayğın infiltrasiyası varsa, bu xəstələr neoadyuvant müalicə verilməlidir. Baxın, burada laparoskopi bir görüntüdür. Nazik bağırsaq mezosu başdan başa infiltrasiya olunmuşdur. Bu xəstənin maksimal steroduksiya ilə çıxma şansı demək olar ki, yoxdur. Ona görə neoadyuvanta verilir. Neoadyuvant kimyəvi dərman müalicəsində ikinci göstəriş isə xəstənin performansının pis olmağıdır. Inoperable xəstə deyirlər buna. Bir yaşı çoxdur, yanaşı, ağır xəstəlikləri var, hipoalbuminemiya və digər qidalanma pozğunluğu var, bədən kütlə indeksi ya çox aşağı ya çox yüksəkdir, massiv asidi var, yeni diaqnoz qoymuş venoz trombembolizm, neoadyuvant xemoterapiya üçün seçilə bilər. Ümumiyyətlə, kimyəvi dərman müalicəsi başlamadan öncə xəstə bizə soruşur ki, mənim aqibətim nə olacaq?
neyle bitecek bu mualice? Tabii ki bunu biz önceden diyebilmirik. Çünkü en çok verdiğimiz preparat platin bazlıdır. Platine hassas hastalar var. Platina rezistent hastalar var. Bir de ki platina refraktör hastalar var. Bakın dikkatle baksanız aldığımız cevap reaksiyası çok farklıdır. Platina refraktör odur ki biz mualice verdiğimiz müddette hastalık progresiyasına devam edir. Platina rezistent odur ki mualice bitenden hemen ardınca tekrarlama başlayır 6 ay geçmemiş. Ve platin hassas odur ki mualice bitenden 6 ay geçtikten sonra tekrarlama olur ki bunlara da response rate'i 65%'e kadar çok olduğu görülmüştür. Ümumiyyətlə, en çok istifadə edilen protokollar karboplatin paklitaksildir. Hem adyuvantda, hem ümumi adyuvantda istifadə edilir. Eğer platin sensitif ise yine residivde karboplatin doksorubisin bevacizumab verilebilir. Eğer platin rezistent veya refraktirse o zaman paklitaksel bevacizumab topotekan doksorubisin paklitaksel verilebilir. Ve son iller target terapiyası ünlü bir hal kazanmıştır. Pazopanib, bevacizumab, sidranib ve trepananib istifadeye girmiş preparatlardır. Dediğimiz gibi hastaların 15-20 faizi 6 ay geçmeden tekrarlayır. Buna değil platin rezistent hastalar. Bunlarda ortalama ümumi sakalım 9-12 ay yaşır bu hastalar. 80 faizinde ise 6 aydan çoktur. Bunlar platine hassas hastalardır. Söhbet restivlerden gelir. Ve bunlarda ortalama sakalım 2-3 ile yakın hesap edilir. Screening ve diagnostika imkanlarımız nelerdir? 2014 yılında Ginekoloji Onkoloji Sosyetesi dedi ki yumurtalı xərçəng diagnozu koymuş bütün hanımlara yaşdan ve ailə anamnezindən asılı olmayaraq genetik konsultasiya məsləhət görülməlidir. Tabii ki biz bu məsləhəti görürük, amma icra etdirən xəstə qrupu azdır və önəmsiz rəqəmlərdir. Prognozuna gəlincə ən önəmli faktor xəstəliyin mərhələsidir. 1A mərhələsində 5 illik yaşam şansı 90%. Ən çox gördüyümüz mərhələ 3-cü mərhələdə 5 illik survivor 46%. 4-cü mərhələdə isə 5 illik yaşam 18%. Gördüyünüz ki, mərhələ artdıqca proqnoz çox ciddi şəkildə pisləşir və sökməyə görünür. İndi isə qısaca bir əməliyyatımızdan sizə görüntüyü göstərəcək. Gördüyünüz kimi Douglas peritonu karsinomatozla əhatə olunmuştur. Ve bizim klinikada icra edilmiş bir əməliyyatdırsa, bunu çekirəm vaxt getməsin. 31 yaşında gənc kızdır, yumurtalıq xərçəngi diagnozuyla yumurtalıqların əməliyyata götürmüşük. Qoyulub. Douglas'ı tamamen infiltrasiya eləmiş şiştir. Her iki yumurtalığı içerisine almıştır. Rektosigmoida ciddi qonşuluq göstərir. Ve burada üsuluna uygun şekilde diseksiya edilerek hamısı implantların tümörlerinin çıxarıldı. Ve sonunda ise çanak boşluğu ve rektum kolostom açmadan ameliyata son verildi. Diğer bir ameliyatta yine de bizim klinikada icra edilmiş bir ameliyatta yumurtalıqda bəd xasiyyəli şişə göre icra edilmiş bir ameliyatta ve burada da mən sizə linfodiseksiyanı göstereceğim. Çanak pelvik linfodiseksiyadan sonra anatomik elementler. Ardından ise parortik linfodiseksiyanı size gösterecek. Burada görürsünüz aşağı boş vena. Sonudur. Bu saat
karın Şimdi aortası, size hazırda biz retroperitoneal sağ, anatomiyi sol gösteririk. kalça arteriyaları, Gördüğünüz gibi sidik aharı aşağı boş görülür. vena yukarıda Görs burada yazıyla da sol işaret taraflı edilir. böğrek venası Sol ayrılır. böğrek venası, şimdi Aşağıya doğru dedik ki abdominal yumurtalık aorta, venası, karın böğrek venası aortası. nasılır Daha solda. aşağıda ise inferior Ve mezenterik aşağı arteriyan inferior ayrıldığını mezenterik görürüz. arteriyan da burada Ve görürsünüz ki aşağı boş bu venanın şekilde sistematik arkasındaki infadisepsiye limfadenlerde icra götürüldüğünden edilir. Dikkatinize göre teşekkür ederim.